Azərbaycan ordusunun əsgərləri Azıq mağarasında görüntülər çəkiblər. Big Az reporta istinadən xəbər verir ki, bu barədə sosial şəbəkədə video yayılıb. Video çəkilişi aparan hərbiçi mağara daxilində ermənilərin tikinti qazıntı işləri ilə məşğul olduqlarını nümayiş edib. Qeyd edək ki, Azıq mağarası eyni adlı kəndin yaxınlığında yerləşir. Ermənistan silahlı qüvvələri bu kəndi 1993-cü ildə işğal etmişdi. Xatırladaq ki, noyabrın 9-unda Azərbaycan Prezidenti İlham Əliyev Azərbaycan ordusunun Xocavənd rayonunun Azıq kəndini işğaldan azad etdiyini açıqlayıb.